Dədələskər Ocaq İctimai Birliyi təqdim edir. Maksim Sarıqayanın əziz xatirəsinə dərin ehtiramla. Olmaz. Ölüm dəhşət deyil, bir ayrılıqdır. Sırrını öyrənmək, yoxlama olmaz. Nə varla, nə güclə, nə top tüfənglə əbədiyyət yolunu bağlamaq olmaz. Həyatdır, dünyası boşalmır, dolmur. Əvvəli olsa da sonu heç olmur. Gələn gəlir, gedən gedir, yorulmur. Gedəni yolundan saxlama olmaz. Maksim indi nə yayda, nə də qışdadır. Bəlkə günahları o bağışladı. Can yerdə, ruh göydə, şəkil daşdadır. Şəkili bu qədər ağlamaq olmaz. Şəkili bu qədər ağlamaq olmaz.